Ermənistanda çoxlu ideoloji dogmalar var və türkofobiya artıq milli siyasət olub. Onlar hətta reallıq hissini də itiriblər. Bildiyim qədəriylə Türkiyə hökuməti çox konstruktiv yolla addımlar atmağı planlaşdırır. Ancaq əlbəttə onlar adekvat cavab verməlidirlər. Ermənistan ilk olaraq nə etməlidir? Onlar Türkiyəyə qarşı ərazi iddialarından əl çəkməlidirlər. Konstitusiyanı yenidən yazmalıdırlar, yeni konstitusiya qəbul etməlidirlər. Mən onlara Türkiyəyə olan ərazi iddialarını konstitusiyadan çıxarmaq üçün yaxşı məsləhət verə bilərəm. İnanmıram ki, hansısa ölkənin konstitusiyasında başqa ölkəyə qarşı ərazi iddiaları var. Düşünürəm ki, bu çox qeyri-adi haldır. Bunu Azərbaycan Prezidenti İlham Əliyev AD Universitetində keçirilən Cənubi Qafqaza Yeni Baxış münaqişədən sonra İnkişaf və Əməkdaşlıq adlı konfransda çıxışında deyib. Dövlət başçısı ermənilərin qondarma soyqırımla əlaqəli saxta tarixlərinin gerçəkliklə heç bir əlaqəsinin olmadığını da bildirib. Bu müharibə idi. Elə bir vəziyyət idi ki, insanlar bir-biri ilə savaşırdılar. Ölkələr bir-biri ilə savaşırdı. Lakin sonra barışıq oldu. Yeri gəlmişkən, həmin dövrdə Ermənistanın nəinki Osmanlı imperiyası ilə çətinlikləri var idi. Onların digər qonşuları ilə də çətinlikləri var idi. Niyə onlar haqsız hücumlar üçün yalnız Türkiyəni seçdilər? Unjustified attacks. Türkiyə hökuməti bu məsələlərlə qərəzsiz, obyektiv şəkildə məşğul olmaq üçün tarixçilərdən ibarət birgə qrupların yaradılmasını açıq şəkildə dəfələrlə təklif edib, lakin onlar imtina ediblər. Niyə? Çünki onların siyasi dividendlər qazanmaq üçün bu saxta tarixə ehtiyacı var. Bildiyiniz kimi, bugün biz kommunikasiyaların açılmasını, xüsusilə Zəngəzur dəhlizini müzakirə edirik və Zəngəzur dəhlizi Türkiyənin razılığı və onların iştirakı olmadan açıla bilməz. Baxmayaraq ki, Türkiyə, Azərbaycan, Ermənistan və Rusiya baş nazirlərinin müavinləri səviyyəsində üç tərəfli işçi qrupunda iştirak etmir, Türkiyə müzakirələrlə bağlı bizim tərəfimizdən məlumatlandırılır və əgər Ermənistan kommunikasiyalarla bağlı çətinliklərə son qoymaq istəyirsə, onlar tranzit ölkə olmaq üçün hər hansı imkana malik olmaq istəyirsə, yalnız Türkiyə onları bununla təmin edə bilər. Prezident İlham Əliyev Türkiyə hökumətinin buna hazır olduğunu, topun yenidən Ermənistan tərəfində olduğunu bildirib.